Haber verdiğimiz kimi yılın 12-sinde Ermənistan silahlı qüvvələrinin bölmələri Azərbaycan-Ermənistan dövlət sərhədinin Tovuz istiqamətində mövqelərimizi ələ keçirmək məqsədilə artilleriya ateşindən istifadə edərək hücuma keçməyə cəhd göstərib. Düşmən hücumunun qarşısını alarkən döyüşdə Azərbaycan ordusunun hərbi qulluqçuları, müddətdən artıq həqiqi hərbi xidmət hərbi qulluqçuları Çavuş Sadıqov Vüqar Lətifoğlu və baş əsgər Məmmədov Elşad Dönməzoğlu şəhid olub. Həkimlərimizin səyinə baxmayaraq, ağır yaralanan hərbi qulluqçumuz əsgər Daşdəmirov Xəyyam Məhəmmədoğlu da şəhid olub. 1996-cı il təvəllüdlü Məmmədov Elşad Dönməzoğlu Tovuz rayonundan hərbi xidmətə çağırılıb. Qeyd edək ki, şəhidimiz ailəli olub. 6 aylıq balası atasız qaldı. 1987-ci il təvəllüdlü Sadıqov Vüqar Lətifoğlu Ağustafa rayonunun Yuxarı Göycəli kəndindən hərbi xidmətə çağırılıb. Qeyd edək ki, Vüqar Sadıqov ailənin tək oğlu olub. Şəhidimiz ailəli olub. 3 övladı var. Daşdəmirov Xəyyam Məhəmmədoğlu İsmayıllı rayonunun Balik kəndindən hərbi xidmətə çağırılıb. Allah rəhmət eləsin.